Hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. 2 mərtəbə 4 otaqlı evlərimiz çıxıb. Tam mülkiyyət kupçalı, qaz, işıq, su daimi. Hörmətli izləyicilər, evimiz yerləşdiyi yer Xırdalan şəhərində deyil. Masazırın girəcəyinə 300 metr məsafədə, prospektin arası 250 metr məsafədə, marşrut dayanacağına yəni 250 metr məsafədə belə bir yerdə yerləşir. 2 mərtəbə 4 otaqlı evlərimiz, hörmətli izləyicilər. Qiymət 90 min manatdır. Kupçalı 90 min. Bu evimizin birini göstərim sizə. Baxın, hörmətli izləyicilər. 90 min manata 055 555 10 39 nömrəsi ilə əlaqə saxlayın, hörmətli izləyicilər. Buyurun gəlin, baxın, alın. Qranit döşəmə gördüyünüz istipoldur. Mərtəbə arası monolit betondur. Evimiz çox səliqəli tikilişi var. Daşla tikilib, kərpiçlə tikilməyib. Qeyd edim, demirəsiz. Bura mətbəxi də gördüyünüz kimi. Bura hamam otağı, hörmətli izləyicilər. Təmirdən yeni çıxıb həyət evlərimiz, hörmətli izləyicilər. Bu evimizin qonaq otağı da gördüyünüz kimi çox gözəl də təmir olunub. Dizayn da çox gözəl dizayn verilib gördüyünüz kimi. Masazır qəsəbəsində prospektinə yaxın bir ərazidə belə 4 otaqlı, 2 mərtəbə 4 otaqlı evimiz bir otaq Leningrad bir otaqlı evin qiymətinə satılır. 90 min manata kupçalı, monolit beton, cüt daşla inşa olunmuş evimiz satılır. Evimizin ikinci mərtəbədə hamam otağıdır. İkinci mərtəbə hamam otağı gördüyünüz kimi. Evimizin kuxna mebeli, kombi, hamam aksesuarları özünüz qoyasınız. Tam boş vəziyyətdə satılır. Bu bir yataq otağımız. Əlaqə saxlayın, hörmətli izləyicilər, evlərimiz çoxdur. Bu ikinci otağımız, bu da üçüncü otağımız. Buradan da evimizin eyvanına çıxışı var. Qeyd edim, deyim ki, evimizin satış qiyməti 90 min manatdır, tam mülkiyyət kupçalı. 055 555 10 39 nömrə əlaqə saxlayın, buyurun gəlin, baxın, alın. Gördüyünüz bu iki mərtəbə evlərimiz monolit betondur mərtəbə arası. Çox gözəl də yerdə yerləşir, Masazırın quru bir yerində yerləşir, hündür bir ərazisində yerləşir. Marşrut dayanacağına 250 metr məsafədə prospektdə Masazırın girəcəyinə, prospekt yoluna yaxın bir ərazidə belə bir evlər təklif düşür satışa. Xahiş edirəm, kanalımıza abunə olun, izləyin. Sağ olun, sağla qalın.